Müğənni Şəbnəm Tozlu son günlər yeni fotosessiyası ilə gündəmdən düşmür. Bir qazın məlumatına görə, sənətçi dəniz kənarında çəkdirdiyi şəkilləri sosial şəbəkə izləyiciləri ilə bölüşüb. Tozlu paylaşımdan, pulla ev ala bilərsən, amma ailə yox, pulla qadın ala bilərsən, amma sevgi yox, sözlərini yazıb. Fotolardan bir neçəsində ağ kofta giyinən Şəbnəmin büstqalterinin görünməsi müzakirələrə səbəb olub. Müğənni yazılan tənqidlərin qarşısını almaq üçün şəkillərdəki şərh bölümünü bağlayıb.